Ermənistanda bəzi qüvvələr Robert Koçaryan və oğlu Levonun fiaskosundan sonra indi də Serj Sarkisyanı diriltməyə çalışır. Uzun müddətdir ki, passiv mövqeydə qalan keçmiş prezident yenidən meydana çıxıb. O, son zamanlar davamlı olaraq Paşinyan hökuməti əleyhinə açıqlamalar verir, müxtəlif təxribatçı təkliflərlə çıxış eləyir. Azərbaycana təhvil veriləcək kəndlər ətrafında gərginlik yaratmaq və bu yolla da erməni xalqının etirazlarından öz məqsədləri üçün istifadə eləmək niyyətində olan keçmiş prezident həmin bölgədə yaşayan insanları evlərini tərk etməməyə çağıraraq bütün erməni xalqını Nikol Paşinyanı devirmək üçün küçələrə səsləyib. Əli Azərbaycan xalqının qanına batmış bu siyasi meydi dirildənlər eyni zamanda Qarabağ klanını da aktiv hala gətirmək istəyirlər. Sarkisyanın ofisi son günlər fəallığını artırıb. Keçmiş prezident ehtiyatda olan hərbçilər və müxtəlif vətəndaş cəmiyyətlərinin təmsilçiləri ilə görüşlər keçirir. Sarkisyan tez-tez kilsəni ziyarət edir, mediada aktivliyini artırır. Görünür o, kilsənin və diasporun dəstəyini qazanmağa ümid bəsləyir. Şübhəsiz ki, Koçaryan kimi onun da ipi xarici qüvvələrin əlindədir. Robert və Levonu sınaqdan keçirən həmin qüvvələr indi də Serjlə oyuna davam edirlər. 1999-cu il oktyabrın 27-sində Ermənistan parlamentində yüksək vəzifəli dövlət rəsmilərinin öldürülməsi ilə nəticələnən siyasi terror zamanı ölkənin daxili işlər və milli təhlükəsizlik naziri olan Serj Sarkisyanın bu hadisədə əlinin olması barədə dəfələrlə ən mötəbər media qurumlarında məlumatlar verilib. Məhz bu sui-qəstdən sonra Sarkisyan Ermənistanın müdafiə naziri təyin edildi və erməni ordusunda Rusiya agentura şəbəkəsinə bağlı şəxslərin irəli çəkilməsinə start verildi. Eyni zamanda erməni ordusu daxilində kütləvi korrupsiya dövrü başladı. Sarkisyanın müdafiə nazirliyi dövründə orduda yüksək vəzifə tutmuş şəxslərin bir çoxu törətdikləri cinayətlərə görə bugün ya həbsdədir, ya da istintaqa ifadə verirlər. Ordudakı fəaliyyəti ilə həm də onun Ermənistanın rəhbərliyinə gedən yolu açıldı. 2007-ci ildə ölkənin baş naziri Andranik Markaryan naməlum şəkildə dünyasını dəyişdi və prezident Robert Koçaryan dərhal yaxın müttəfiqi olan müdafiə naziri Serj Sarkisyanı hökumət rəhbərliyinə gətirdi. Markaryanın qəfil ölümü o zaman böyük şübhələr yaratmışdı. Çünki bir il sonra ölkədə prezident seçkiləri keçirilməli idi və o zamanki prezident Robert Koçaryan iki dəfə dalbadal bu vəzifəyə seçildiyi üçün yenidən namizəd ola bilməyəcəkdi. Sarkisyan 2007-ci ildə baş nazir, 2008-ci ildə isə prezident kürsüsünə əyləşdi. Onun hakimiyyəti dövrü Ermənistanda rüşvət və korrupsiyanın tüğyan etdiyi, insanların ən adi hüquqlarının belə pozulduğu, müxalifətə, xüsusilə də keçmiş prezident Levon Terpetrasyanın tərəfdarlarına divan tutulduğu dövr kimi yaddaşda qalıb. Sarkisyanın hakimiyyəti ömürlük qəsb etmək cəhdlərindən təngə gələn erməni xalqı əliqanlı canini tarixin zibilliyinə atdı. Uzun müddətdir ki, puskuda duran Sarkisyan bugün əhalini kəndləri təhvil verməməyə və mübarizəyə çağırır. Bu şəxs anlamır ki, Azərbaycan ordusu 44 günlük müharibədə məhz bir zamanlar onun qurub rəhbərlik etdiyi ordunu darmadağın etdi. Onun və müttəfiqi Koçaryanın general etdiyi şəxslər Azərbaycan əskərlərinin qarşısından qorxaqcasına qaçdılar. Koçaryan kimi Sarkisyanın cəhdləri də boşa gedəcək. Bu canilər anlamalıdır ki, öz xalqı onların üzərindən bir dəfəlik xətt çəkib.